Hər kəsə salamlar dostlar, bura Hərad kanalına xoş gəlmişsiniz. Bugün bilin görüm haradayım. Bəli, başlıqda yazılıb, siz bilirsiniz harada olduğumu, çünki orada qeyd eləmişəm. Bura, hara gedir bura? Bülyanski oblast gedir. Oblastın nə olduğunu bilmirəm. Bilirsən, bilirsən demək. Məsələn, Qorod bilir ki, kamera burada imiş. Qorod bilir ki, şəhərdir. Rayondur. Təşəvsüzdür və qəsəbədir, amma oblastın nə olduğunu bilmirəm. Və haradayıq biz? Biz hələ şeydəyik də özür. Brensk oblastın özündəyik də, hə. Buraya gəlmişmişik. Gəlmişik bir abid eləyək və buradan çıxaq gedək biraz. Adoxu iştanla gəlmişik bura. Bunu abidə, elə bir ki, abidə çıxdıqlarına görə bizə elə istəyirik buranı gəzəkdən, yəni onsuz da abid tədilər olar, görək nə var deyək. Belə, yanımdakı dostum kimdir desəz, mənim dostum kamera düşdü, az qala. Və hamıya salam söylə. Həkəsə salamlar. Bu gül oğlandı, özü də gül kim oğlandı. Dostlar, əlimdə idi, orada kamera keçdi. Ona görə məcburam bu hissəndə montaj edim, birləşdirim o bir hissə. Nəysə, belə bir kafedəyik. Gəlmişik bura, yemək yeməyə. Azərbaycana gələcəm mi, gəlməyəcəm mi, bəlli deyil. Çünki fikrim yoxdur gəlməyə. Qəşək işim üçün var burada. Və xobi olaraq da ki, davam elətdirəcəm YouTube fəaliyyətini. Bu qısa bir video rolik idi dostlar. Videolar gələcək, narahat olmayın, takibdə qalın. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Ən əsaslı bildiriş zıngırov var, onu basıb məni mutlu edə bilərsiniz. Çünki videolar atdıqca bildiriş sizə gələcək, yoxsa belə bildiriş gəlmir. Yəni, bilməyəcəksiniz, mən hara çəkdim, hara çəkmədim. Yəni, Rusiya şəhəri, Rusiyanın oblastın adı yenə yadından çıxmanıdır. Bryansk oblastındayıq. Mən Azərbaycanda deyil. Belə, öz bizə yaxşı baxın, görüşmək ümidilə hələlik. Bir də sonra bir şey yadından çıxdı. Burada Instagram səhifəsi zad olmalıdır. Onlara da girib, əzər yetirsəniz, pis olmaz. Görüşmək ümidilə hələlik.